Salam, bugün sizə 3-6 yaş arası uşaqları üçün həm əl-göz koordinasiyasını, həm də diqqəti inkişaf etdirən bir oyun nümayiş etdirəcək. Bu videonu çəkməkdə Əjdər balamız mənə kömək edib. Bu fəaliyyət eyni zamanda uşaqların zeyni inkişafına da kömək olacaqdır. Mən sadə A4 vərəqləri üzərində rəngli kağızlardan məhz bu fiqurları yapışdırmışam. Siz istədiyiniz fiqurları hazırlaya bilərsiniz. Hətta bunu edərkən övladlarınızla birgə hazırlayıb, onların sevdiyi meyvə, tərəvəz və ya həndəsi fiqurlardan da istifadə edə bilərsiniz. İlk baxışdan sadə görünsə də, uşaqlardan yetəri qədər diqqət tələb edən bir fəaliyyət növüdür. Əminəm ki, uşaqlarla birgə maraqlı vaxt keçirəcəksiniz. Həm praktik, həm də əyləncəli bir fəaliyyət olacaqdır. Bu oyunu rəngləri öyrənmək üçün də az yaşlı uşaqlarınızla keçirə bilərsiniz. Bu isə sağ və sol beynin fəaliyyətini yaxşılaşdıran bir oyun növüdür. Nöqtələri və xətləri istədiyiniz formada çəkə bilərsiniz. Mən simmetrik olmasını istədim. Sağ və sol əl eyni anda simmetrik olaraq hərəkət etməlidir. Vərəqləri bir faylın içinə salın ki, bir neçə dəfə silib yenidən istifadə edə biləsiniz. Biz bunu edərkən həm faydalı, həm də maraqlı vaxt keçirdik. Sizə də maraqlı olacağına